Kentdən şəhərə yarmarkasına start verilib, yarmarka həftə sonları təşkil olunur. Məqsəd insanların tələbatını yerli məhsullarla ödəməkdir. Onu da qeyd edim ki, 100-dən artıq fermer 70-ə yaxın kənd təsərrüfatı və qida məhsullarının satışını həyata keçirirlər. Bizim üçün hər bir şəraiti yaradıblar, yəni tam təmin ediblər bizi, əlcək, maska, hər bir şey veriblər bizə. Biz öz məhsulumuzu burada rahat sata bilirik. Bal və bal məhsulları gətirmişəm, limon gətirmişəm, bal gətirmişəm. Var kövüş balı, cökə balı, meşə balı, dağ balı. Qiymətlər necə dəyişir? Qiymətlər kövüş balı 30 manat, meşə balı 40 manat. Endirim eləyirik alıcı üçün. Yarmarkada əvvəlcədən qeydiyyatdan və tibbi müayinədən keçən fermerlər iştirak edirlər. Onlar ödənişsiz şəkildə piştaxta, tərəzi və digər avadanlıqlarla yanaşı, tibbi ləvazimatlarla da təmin olunurlar. Yarmarkalar Bakı şəhərində, Nərimanov rayonu ərazisində, Gənclik metrosunun yaxınlığında və Binəqədi rayonu ərazisində Süleyman Sani Axundov küçəsi 5B ünvanında keçirilir və Abşeron rayonu ərazisində isə Xırdalan şəhəri Heydərliyev prospekti 41A ünvanında baş tutur. Məhsullarını yarmarkalara çıxarmaqda çətinlik çəkən fermerlərə də logistik dəstək göstərilir. Onların məhsulları məhsulların yetişdirildiyi yerdən, təsərrüfat sahəsindən birbaşa Bakıya qədər daşınır. Yarmarkada qiymət cədvəlini də görmək mümkündür. Misal üçün, gilasın qiyməti 1 manat 20 qəpikdən 3 manat 90 qəpik arasında dəyişir. Çiyələyin qiyməti 1 manat 70 qəpikdən başlayır və 3 manata qədər dəyişir. Mal ətinin qiyməti 9 manat 50 qəpik, quzu əti 11 manat olduğunu müşahidə edirik. Normal, hələ ki, normaldır qiymətlər. Bu vəziyyət. Bugünkü qiymətlər baxdım, bazarla əlaqədar çox aşağıdır. Qiymətlər bir çoxlarını qani etsə də, bəziləri təklif olunan qiymətlərlə razı deyirlər. Nisbətdən aşağı sala bilərdilər. Çünki bunlar güya ki, kəndçidir, gətirib öz malını satır. Onlara yer pulu da hökumət onlara hörmət eləyir. Axı bu qiymətə satmaq düzgündür. Birinci dəfə gəlirik ki, görək qiymətlər necədir. Sadəcə olaraq qani eləmir. Məni bura cəlb edən qiymətlər deyil. Yolumuz uzaq yolda gəlmişik. Sadəcə olaraq burada olan nizam intizam, maskaların taxılması, məsafə riayət olunması və hesab edirəm ki, burada birbaşa satıcı öz malını satır. Bu alverçi deyil. Ona görə gəlmişik. Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətindən isə bildirildi ki, fermerlər satış qiymətini özləri müəyyənləşdirirlər. Bir qurum olaraq fermerlərin qiymət tənzimlənməsinə qarışmırıq. Qiymətlərin hər birini fermerlər özləri təyin edirlər. Sadəcə biz fermerlərə tövsiyə edirik ki, onlar üçün necə ki, belə bir ödənişsiz şərait yaratmışıq. Onlar da qiymətdə bunu nəzərə alsınlar. Qeyd edək ki, yarmarka ərazisində mütəmadi olaraq dezinfeksiya tədbirləri aparılır. Buraya gələn vətəndaşların temperaturları ölçülür. Ziyarətçilərin sosial məsafəni qorunmasına ciddi nəzarət olunur.